Salam müəllimlər, axşamınız xeyir olsun. Mən bu gün MİQ və sertifikasiya vaxtca imtahanına hazırlaşan müəllimlər üçün mövzu 12, yəni tezarusdan danışacağam. Tezarus əzbər olan bir hissədir. Yəni mütləq ki bunu əzbərləməlisiniz. Burada yəni hər şey bir-birinə bənzəyir sanki. Demək, tezarusda nələr qeyd olunubdur? Məktəbə qədər təhsil. Təhsil adı üstündə, yəni nədir? Uşaqlara müəyyən bilik verən bir müəssisədən söhbət gedir. Demək, məktəbə qədər yaşlı uşaqların intellektual, fiziki və mənəvi inkişafına xidmət edən ilkin bilik, bacar vərdişləri mənimsənilməsi prosesi və onun nəticəsidir. Yəni nədir bu? Bilik, bacarıq və vərdişlərin mənimsənilməsi prosesi və onun nəticəsidir. Nə? Məktəbə qədər təhsil. Burada yəni uşaqlara bilik verilir. Biliyi əldə edəndən sonra onu bacarığa çevirir. Bacarıqdan sonra artıq o qədər avtomatikləşir ki, vərdişə çevrilir. Yəni orada bir nəticə əldə olunur. Məsələn deyim, uşaq əgər köynəyinin düyməsini bağlaya bilmirsə, biz nə edirik onu? Yəni biz ona dəstək olaraq onun bacarmasına şərait yaradırıq. Uşaq onu bacarır da, artıq köynəyin düyməsini bağlayır. Artıq o qədər onu bağlayır ki, o qədər belə deyək də, geyinib soyunur ki, artıq bu onun vərdişinə çevirir. Yəni rahat şəkildə o köynəyinin düyməsini bağlaya bilir. O artıq avtomatikləşir. Bilik də elədir. Biz ona biliyi ötürürük, o hələ belə deyək, onu dərk eləmir. Müəyyən müddətdən sonra artıq o bacarığa çevirir. Bacarır onu. Artıq getdikcə vərdişə çevirir də, artıq ona vərdiş eləyir. Məsələn, şeiri yaxşı əzbərləməyibsə, artıq bir dəfə əzbərləyəndən sonra, bacarandan sonra növbəti dəfə avtomatik şəkildə əzbər şəkildə danışır da, yəni artıq vərdişə çevirir. Onu vərdiş eləyir, öyrənir, möhkəmləndirir. Məktəbə qədər təhsil də məhz elə budur. Daha sonra keçirik məktəbə qədər təhsil müəssisə. Müəssisə deyirsə, demək ki, uşaqların təhsil aldığı bir yerdən söhbət gedir. Məktəbə qədər təhsilin dövlət standartlarına uyğun olaraq məktəbə qədər yaşlı uşaqların təlim tərbiyəsini, əqli, fiziki, mənəvi inkişafını və ümumi təhsilə hazırlığını həyata keçirən təhsil müəssisəsi. Nə? Təhsil müəssisəsi. Bizə təhsil müəssisəsi, adı üstündə təhsil müəssisəsi isə demək ki, bu uşaqların əqli, fiziki və mənəvi inkişafını və digər hazırlıqlarını həyata keçirdən bir müəssisədir. Bu müəssisə olmasa uşaqlar harda təlim tərbiyə ala bilər? Heç bir yerdə. Mütləq ki, nə lazımdır? Bu müəssisə lazımdır. Daha sonra məktəbə qədər təhsilin dövlət standartı. Uşaqların ailənin, cəmiyyətin və dövlətin tələbatına uyğun olaraq elmi pedaqoji prinsiplər əsasında hazırlanan, məktəbəqədər təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsinə xidmət edən ümumi normalar məcmusudur. Müəyyən standartlar var ki, biz o standartlara görə yəni həyata keçirdirik. Bizə də standart veriblər də, kurikulumda da standartlar veriblər ki, siz bu standartları həyata keçirdin. Deyir ki, uşaqların, ailənin, cəmiyyətin, dövlətin tələbatına uyğun olaraq elmi pedaqoji prinsiplər əsasında hazırlanan və məktəbə qədər təhsil sahəsində dövlət siyasətini həyata keçirdən. Bizə standartlar veriblər də var kurikulumda. Onları həyata keçirmək, yəni qarşıya qoyulan bir məsələdir yəni. Bizim məqsədimiz elə o standartları həyata keçirtməkdir yəni. Çünki o da elə uşaqlara uyğun şəkildə cəmiyyətə, belə deyək də, dövlətin tələbinə uyğun şəkildə yaradılıbdır, qurulubdur. Daha sonra gəlirik məktəbəqədər təhsildə differensiallaşma. Differensiallaşma adı üstündə, yəni heç bunu tərifə əzbər bilməsəniz də, yəni siz bilirsiniz ki, fərdləşmədən söhbət gedir. Təhsil prosesində uşaqların fərdi xüsusiyyətləri, maraq və tələbatları, fiziki və əqli inkişaf səviyyələri, psixofizioloji xüsusiyyətləri nəzərə alınmaqla təlimin təşkil olunmasından söhbət gedir. Yəni, fərdi xüsusiyyətləri nəzərə alınmalıdır. Daha sonra məktəbəqədər təhsildə qiymətləndirmə, yəni uşaqların əqli, fiziki inkişafı və təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilməsi prosesidir. Yəni biz məşğələndən sonra nə edirik? Uşaqları dəyərləndiririk. Dəyərləndirmə olmasa uşaq inkişaf edə bilməz. Mütləq ki, biz dəyərləndirməyə diqqət edirik. Həm əqlini, həm fiziki inkişafını, həm təhsil nailiyyətini, hər cəhətli uşağı dəyərləndiririk, qiymətləndiririk ki, o növbəti dərslərdə, növbəti məşğələlərdə daha aktiv olsun.
Əgər dəyərləndirmə olmazsa, uşaq inkişaf edə bilməz. Daha sonra gəlirik kurikuluma, yəni məktəbəqədər təhsil proqramı kurikulum. Təlim nəticələri və inkişaf sahələri üzrə məzmun standartlarını, pedaqoji prosesin təşkili və təlim nəticələrinin qiymətləndirilməsi və monitorinqinin aparılması sistemini əks etdirən dövlət sənədidir. Biz buna dövlət sənədi də deyirik və ya konseptual sənəd də deyirik. Bir sənəddir də. Biz bütün proqramımızı, biz bütün fəaliyyətimizi məhz bu məktəbəqədər proqrama əsasən həyata keçirdirik. Biz bu proqram olmadan işləyə bilmərik. Daha sonra məktəbəqədər təlim. Məktəbəqədər təlim yəni məktəbəqədər yaşı uşaqlarda bilik, bacarıq və vərdiş və səriştələrin mənimsənilmiş biliklərin gündəlik həyatda tətbiq etmə bacarığının əldə edilməsi və təhsil almaq üçün motivasiyanın formalaşdırılmasına yönəlmiş prosesdir. Nə? Məktəbəqədər təlim. Daha sonra məzmun standartı. Uşaqların bilik və bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Yəni bu adı üstündə əzbər şəkildə bilməlisiniz ki, məzmun standartı nədir? Uşağın bilik və bacarıq səviyyəsinə qoyulan dövlət tələbi. Növbəti mövzuda da, yəni öncəki mövzuda da mən qeyd elədim ki, bilik nədir, bacarıq nədir, necə tətbiq olunur? Yəni bununla bağlı geniş şəkildə izah verdim. Gəlirəm motivasiyaya. Motivasiya məşğələnin vacib komponenti olmaqla uşaqların idrak fəallığına təkan verən prosesdir. Biz bilirik də məşğələnin 3 mərhələsi var. Motivasiya aktuallaşma, dərk etmə və tətbiq etmə. Məhz motivasiyada məşğələyə keçməmişdən qabaq uşağı düşündürməyə vadar edən və onu düşündürən bir mərhələdir. Nədir? Bir mərhələdir. Qeyd olunubdur. Deyir, idrak fəallığına təkan verən bir prosesdir. Dəyər, şəxsiyyəti şərtləndirən keyfiyyətlər. Məhz biz belə deyək, didaktik prinsiplərdəki şəxsiyyət yönümlülükdən danışmışdıq da. Demişdik ki, şəxsiyyət yönümlülük didaktik prinsipinin açar sözü dəyərdir. Dəyər gələndə bilin ki, söhbət şəxsiyyətdən gedir. Baxın, dəyərlər şəxsiyyəti şərtləndirən keyfiyyətdir. Yəni şəxsiyyət yönümlülük didaktik prinsipinizi yadda saxlasanız, siz bilərsiniz ki, dəyər nə deməkdir. Daha sonra dəyərləndirmə. Dəyərləndirmə toplanmış məlumatların təhlili və nəticələrin çıxarılması prosesidir. Yəni biz məşğələdən sonra uşaqları mütləq dəyərləndirməliyik, yəni onların nəticələrini təhlil etməliyik. Təbii ki, təhlil etdiyimiz halda nəticə çıxardırıq və onu dəyərləndiririk. Dəyərləndirmə də ola bilər, qiymətləndirmə də ola bilər, eyni anlayışlı demək olar. Əməkdaşlıq. Əməkdaşlıq tərbiyəçi, müəllim və uşaq, valideyn və tərbiyəçi müəllim, uşaq və valideyn münasibətlərində qarşılıqlı fəaliyyətin təmin olunmasıdır. Yəni müəllim, uşaq, valideyn üçbucağının qurulmasıdır. Bu belə deyək, üçbucaq, yəni bu şəxslər arasında həyata keçirilir. Daha sonra gəlir fasilitasiya. Fasilitasiya qrupda diskussiyanın təşkili, fəallaşdırılması, səmərəli yönəltmə prosesidir. İndi mən fasilitatorda qeyd edeyim, daha sonra onları müqayisə edeyim. Fasilitator isə uşaq tərəfindən biliklərin əldə edilməsi prosesində bələdçi rolunu yerinə yetirən şəxsdir. Demək, fasilitator bir şəxsdir, fasilitasiya isə bir prosesdir. Yəni fasilitator dərs keçən zamanı, yəni uşaqlara bələdçilik edən zamanı orada bir fasilitasiya yaranır, yəni bir proses yaranır. Biz ona fasilitasiya deyirik. Yəni təlim prosesidir. Həmin o bizim keçdiyimiz məşğələ bir fasilitasiyadır. Biz isə fasilitatoruq. İnsanıq yəni. Fasilitasiya isə cansız bir prosesdir. Daha sonra gəlirik inkişaf sahələrinə. İnkişaf sahələri uşaqların inkişaf sahələri üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunan məzmunun zəruri hissəsidir. Nə? Zəruri hissəsi. Daha sonra gəlir nəticə yönlülük. Nəticə yönlülük təhsilin məzmununun əvvəlcədən müəyyən olmuş nəticələr əsasında müəyyən edilməsidir. Yəqin ki, didaktik prinsiplərdən sizə tanışdır. Hətta təlimin təşkili prinsiplərindən də sizə tanışdır bu nəticə yönlülük. Yəni bunun açar sözü əvvəlcədəndir. Müəllim bütün planını, bütün fəaliyyətini əvvəlcədən planlaşdırmağı bacarmalıdır. Əgər bir müəllimin iş vərəqi, planı, digər resursları evdə qalıbsa, demək ki, o nəticə yönlü bir müəllim deyil. Nəticə yönlü bir müəllim hər şeyi əvvəlcədən planlaşdırmağı bilməlidir və bacarmalıdır. Daha sonra portfolio. Uşaqlar haqqında məlumatların və onun müəyyən müddət ərzində yerinə yetirdiyi işlərin toplandığı xüsusi qovluqdur. Yəni portfolioda hətta qeyd eləmişdik,
İndi növbəti dərslərdə qeyd edəcəyik. 5 dənə hissə daxildir. Gündəlik qeydlər, ailə məlumatları, daha sonra iş nümunələri, inkişaf səviyyələri üzrə cədvəllər, yekun hesabat, yəni portfolioda uşağın bütün sənədləri yerləşir. Bu bir sənəddir, bu bir belə deyək, qovluqdur. Bu qovluq daşına bilən qovluqdur. İstənilən yerə aparmaq mümkündür. Yəni burada uşağın bütün məlumatları yerləşdirilibdir. Lazım olanda uşaq haqqında məlumatları məhz o portfolionu açaraq baxıb, yəni müəyyən etmək mümkündür. Daha sonra resurslar məzmun standartlarının reallaşmasında istifadə olunan təlim vasitələridir. Resurs olmasa biz məşğələ keçə bilmərik. Yəni bizim məşğələmizin əsas özəyi resursdur. Resurs olmasa keçərik məşğələni, amma maraqlı keçmərik. Söhbət maraqdan gedir, söhbət uşağın diqqətini çəkməkdən gedir, ona mövzunu daha yaxşı mənimsətməkdən gedir. Mən məsələn mövzunu danışaram, amma bəlkə də uşağa çatmaz yəni. 5-nə çatarsa 10-na çatmaz. Amma resurs olanda isə 99%, yəni bütün uşaqlara çatır, yəni mümkün deyil ki, çatmasın. Çünki uşaq əyani şəkildə görür. İstər video kayd olsun, istər hər hansı belə deyək, slayd olsun, fərqi yoxdur. Və ya da bizim məşğələmizin əsas özəyi iş vərəqləri olsun. Yəni bunlar olmazsa olmazdır. Qələmləri olsun, karandaşları olsun, üzr istəyirəm, flomasterləri olsun. Yəni məşğələmizdə resurslar olmalıdır. Şəxsiyyət yönümlülük uşaqlarda zəruri həyati bacarıqların və dəyərlərin formalaşdırılmasıdır. Yəni didaktik prinsipdir də, bu sizə aydındır. Şəxsiyyət yönümlü təlim prosesi, yəni əsasında fərdiliyin tanınması, hər bir insanın orijinallığı, dəyəri, onun hər şeydən əvvəl şəxsiyyət kimi inkişafı, özünün təkrar olunmaz subyektiv təcrübəsi dayanan təlimdir. Nə? Şəxsiyyət yönümlü təlim prosesi. Daha sonra təhsildə inteqrasiya. Təhsildə inteqrasiya təlimin məzmun komponentlərinin əlaqələndirilməsini təmin edən didaktik prinsipdir. Mən həmişə demişəm ki, məşğələ uşaqlar üçün o zaman yadda qalan, o zaman maraqlı olur ki, o məşğələdə inteqrasiya olsun. İnteqrasiya yoxdursa, uşaq mövzunu dərk eləməyəcək, uşaq əlaqələndirə bilməyəcək. Mütləq ki, inteqrasiya olmalıdır. Daha sonra təlimin məzmunu. Uşağın şəxsiyyətinin formalaşmasına yönəlmiş bacarıqlar şəklində ifadə edilən təlim nəticələrinin məcmusu. Yəni nə? Uşağın şəxsiyyətinin formalaşmasına yönəlmiş bacarıqlar şəklində ifadə edilən təlim nəticələrinin məcmusudur. Nə? Təlimin məzmunu. Daha sonra təlim nəticəsi. Müəyyən bir mərhələdə mənimsənməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Yəni təlim nəticəsi odur ki, təlimin nəticəsi sonda yox, əvvəldə məlum olsun. Əgər mən uşaqlara, yəni qrupa bir məşğələ keçəcəmsə, onun nəticəsini əvvəlcədən mən görməliyəm ki, mən bu məşğələni keçsəm, orada hansı nəticələri əldə edəcəm? Yəni məsələn Əli, Vəli, Lalə, Nigar, Frəngiz orada nə öyrənəcək? Ümumiyyətlə öyrənə biləcəkmi? Ümumiyyətlə qrupun bütün uşaqları öyrənə biləcəkmi? Mən bunu əvvəlcədən görməyə bacarmalıyam. Əgər mən bunu məşğələnin sonunda görürəmsə, bu artıq təlim nəticəsi demək deyil, yəni. Artıq bu ənənəvdə idi o. Ənənəvdə idi ki, artıq təlimin nəticəsini sonda gözləyirdi ki, görəsən qrupun 20 şagirdinin, 20 uşağının neçəsi bu mövzunu mənimsəyəcək. O ənənəvdə idi. Təlim nəticəsini sonda görürdü. Amma müasir dövrdə, yəni kurikulum dövründə biz nəticəni əvvəlcədən görməyə bacarmalıyıq. Biz bilməliyik ki, keçdiyimiz məşğələdə qrupa girməmiş hansı nəticəni əldə edəcəyik? Biz bunu əvvəlcədən görməliyik. Yəni yaradıcı müəllim və kreativ müəllim bunu əvvəlcədən bilməlidir. Ümumiyyətlə kurikulumda məhz bunu tələb edir. Daha sonra təlim strategiyası, təlim prosesində istifadə olunan forma, metod, üsul və vasitələrin məcmusudur. Nə? Təlim strategiyası. Tərbiyəçi müəllim kimdir? Uşaqların tərbiyəsini, hər tərəfli inkişafını, məktəbə hazırlıq təlimini təşkil edən və həyata keçirən, məktəbə qədər təhsil üzrə ali və ya orta ixtisas təhsilli şəxs. Yəni tez-tez sual verilir, bəli. Orta ixtisas təhsilli müəllimlər də MİQ imtahanında iştirak edə bilər. Yəni onlar da tərbiyəçi kimi işləyə bilər.
Daha sonra uşaq yönümlülük. Uşaq yönümlülük təlim-tərbiyə prosesinin bilavasitə uşağın meyl və marağının, təhsil tələbatının ödənilməsinə, istedad potensialının reallaşdırılmasına və inkişafına yönəldilməsidir. Əsas məsələ uşaq yönümlülükdə meyl, maraqdır, tələbatdır, istedad potensialıdır. Yəni siz bunları bilsəniz, bu sizin üçün aydın olar. Demək müəllimlər, tezarus bu qədər. Ümid eləyirəm ki, hər şey aydın oldu. Əgər hər hansı qaranlıq qalan məqam olsa, şərh bölməsinə yazıb soruşmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.